Yeni ildə 5 bürcün nümayəndələri macəraya hazırlaşmalıdırlar. Yeni həyata başlamaq və sevmədikləri hər şeyi dəyişdirmək şansı əldə edəcəklər. 2024-cü ildən kim hədiyələr gözləməlidir? Qoç. Həyatınızın bu yeni mərhələsi yeni bacarıqları təkmilləşdirmək və öyrənmək üçün sonsuz imkanlar təqdim edəcək. 2024-cü il bitməzdən əvvəl sizi zənginləşdirəcək bir iş tapacaqsınız. Uzun müddət düşündüyünüzü seçin. Əkizlər. Qarşınıza dəqiq məqsəd qoyan bütün enerjinizi cəmləyəcək və xəyal etdiyiniz hər şeyə nail olacaqsınız. 2024-cü ildə israrla öz yolunuzu davam etdirsəniz, hədəflərinizə çatmağınıza heç nə mane ola bilməz. Hərçəng. Qarşıdan gələn yeni mərhələ cəsarət tələb edəcək. Bundan əlavə, özünüz üçün təyin etdiyiniz yüksəkliklərə çatmaq üçün sizə biraz şans lazımdır. Gələn ilin sonuna qədər xoşbəxtliyi necə tapacağınızı başa düşəcəksiniz. Dolça. Ambisiyalarınızı reallığa çevirəcəksiniz. 2024-cü ilin sonuna qədər yeni şeylər yaşamaq istəyiniz və həyat eşqiniz əsas amil olacaq. Bunun sayəsində çox şeyə nail olacaqsınız. Balıq. Yeni ildə xüsusən də sevgi aspektində əlaqələrinizi gücləndirərək onları daha dərin və mənalı edə biləcəksiniz. 2024-cü ilin sonuna qədər sizi inanılmaz romantikaya aparacaq bir macəra gözləyir və bu, yeni həyatınızın başlanğıcı olacaq.